Salam hörmətli Həlimanlı Media kanalının izləyiciləri, hər birinizi salamlayıram. Mən bugün izləyicilərimizin istəyi ilə yeni mahnımızı çəkib göstərirəm. Mahnımız Qış Masalı adlanır. İzləyicilərimiz toylarda açılışda ifa etmək üçün mahnılar istəyirdi. Həmçinin bəzi yorumlarda ən çox istənilən mahnılardan biri idi. İlk öncə olduğu kimi ifa edib göstərəcəm. Daha sonra yavaş-yavaş sağ el ayrı, sol el ayrı çekip göstereceğim. Eğer videonu beğenseniz kanala abone olun ve videonun altından istediğiniz mahnılar varsa yorumlar bölmesinden qeyd edə bilirsiniz. İndi isə keçək videomuza. İlk öncə olduğu kimi sağ elindən daha sonra yavaş-yavaş sağda parmaqlarla, daha sonra kəl birlikdə və bir də izləyicilərimizin istəyi ilə notlar adlarıyla səsləndiriləcək bəzi izləyicilərimizin musiqi təhsili olmadığı üçün mən onları notların adı ilə səsləndirəcəm. Davam edək. İndi isə sadə barmaqlarla. Daha yavaş. Bir de göstereceğim. Daha yavaş. İndi isə notlar adlarıyla. Do, re, do, mi, mol, re, do, si, mol, la, si, mol, do, si, mol, do, si, mol, re, do, si, mol, do, la. Bir də səsdə olan qüsura görə üzürlü sayın. Do, re, do, mi, mol, re, do, si, mol, la, si, mol, do. Si bemol do, si bemol re do, si bemol do la. Daha yavaş. Do re do, mi bemol re do, si bemol la, si bemol do, si bemol do, si bemol re do, si bemol do. İndi isə kəl birlikdə akorlarla göstərirəm. Piyano ifa etsəniz, piyanoda ifa etsəniz, sol əldə la, do, mi, mol, sol, bir göstərim, la, do, mi, mol, sol, parmaq 5, 3, 2, 1. İkinci akordumuz sol, si, mol, re, fa. Sonuncu akordumuz ise la, do, mi, mol, fa. 5, 3, 2, 1. Birinci akordda fa'nın yerine sol idi. Ama sonuncu akordda fa olur. Birlikte göstereceğim bir de. Sintezatorda ifa etsəniz belə verə bilərsiniz, akompaniment verənlər.
Sən növbəti hissəni əvvəlcə olduğu kimi. Birdən. İndi isə yavaş-yavaş. Daha yavaş. Daha asta tempdə. Nisan notları adları ilə səsləndirirəm. La, si, mol, la, do, si, mol, la, sol, fa, sol, la, sol, la, sol, si, mol, la, sol, fa, mi, mol, fa, sol, fa, sol, fa, la, sol, fa, mi, mol, re, mi, mol, fa, mi, mol, fa, mi, mol, sol, fa, mi, mol, fa, re. İndi isə daha yavaş. La, si, mol, la, do, si, mol, la, sol, fa, sol, la, sol, la, sol, si, mol, la, sol, fa, mi, mol, fa, sol, fa, sol, fa, la, sol, fa, mi, mol, re, mi, mol, fa, mi, mol, fa, mi, mol, sol, fa, mi, mol, fa, re. İsə akordlarla, yəni sadə akordlarla göstərəcəm yeni öyrənənlər üçün. İlk öncə la, do, mi, mol, fa və yaxud la, do, mi, mol sintezatorda akompaniment verənlər üçün. İkinci akordumuz sol, si, mol, re. Beşinci, üçüncü, birinci barmaq. Bəzi musiqi təhsil olmayanlar belə barmaqlardan istifadə edir və yaxud belə barmaqlardan istifadə edir. Olmaz, yəni qəti şəkildə olmaz. Barmaqlar düz olmalıdır. Beşinci, üçüncü, birinci barmaq. Bir də göstərirəm. Fa, la, do. Burada da 5, 3, 1. Do minor. Do, mi, mol, sol. 5-ci, 3-cü, 1-ci barmaq. Tanarlığa düşdük. Re, fa, la. Yəni, re minor. Akordu. Nəzərinizə çatdırım ki, mahnı sol minor üstündədir. Muğamla götürsək, qəlib düşür re, şura. Amma qammanan sol minordur.
Ama akortlardan biz re, şur, sol minor akortlarda istifade ederek bir de göstereceğim. Nəzərinizə çatdıracağım ki, yani bu mən sadə akortlarla göstereceğim. Çünkü yeni başlayanlar için. Sonrasında özünüz daha peşekar olduqca daha peşekar akordlardan, harmoniyalardan istifadə edə bilərsiniz və yaxud hansısa bir çətinliyiniz olsa o barədə video çəkə bilərəm. Videonu izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Videonun linkini paylaşaraq kanala dəstək ola bilərsiniz. Yeni videolardan xəbərdar olmaq üçün videonun altında zınqrov işarəsini vura bilərsiniz. Həmçinin istədiyiniz mahnılar varsa yorumlar bölməsindən adlarını qeyd edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm.